Folklor Ansambulu. Güzel vatanına geldi ya, ben tülüm bu alemden ayrılmam. Kim mavi güzelliğe vurulmaz? Kalgar sizi Ceyran Haşimova Azerbaycan sahnesinden solmayan laleler bəxş etdi. Bugün məşhurlaşan və tamaşaçılar tərəfindən sevilən bir çox sənətçilər məhz bu ansambl vasitəsilə tanınırlar. O üstə Lalə Qızlar Ansamblının keçdiyi yaradıcılıq yoluna nəzər salacaq. Adət var idi ki, hər ailədə uşaqları yönləndirdilər musiqiyə. Bu musiqi hobbi kimi idi. Həm vaxt gözəl keçsin uşaqların. Bəli, vaxtı səmərəli istifadə eləyəsiniz. Vaxtı səmərəli keçsin uşaqların. Həm də uşaqlar ruhi qida alsınlar. Musiqi də axı tərbiyədir musiqi ilə. Necə deyərlər? Həm də ruhun qidasıdır. Insan, ruhi qidadır. Üstəlik də ki, musiqi ilə zövqlər formalaşır. Ona görə hər evdə demək olar bir alət var idi. Bizdə hətta ikisi də vardı, iki piyano var idi. Çünki biz 4 uşaq idik. Hamımız musiqi məktəbinə gedirdik. Mən şəxsən 7 illik fortepiano üzrə musiqi məktəbini bitirmişəm. Eyni zamanda mən gedirdim xor dərnəklərinə. Yavaş-yavaş səsim başladı inkişaf eləməyə. Eyni zamanda 8 illik şəhadətnaməmi mən Asaf Zeynalı adına musiqi kollecinin muğam şöbəsinə vermişdim, təqdim eləmişdim. Birinci semestrin axırında deməli, sənət imtihanı verəndə mən Şahnaz muğamı oxudum, zalda idim. Gördüm ki, bir gözəl bir xanım oturub, belə bir 30 yaşında, 32-33 yaşında belə bir. O qədər qəşəngdir ki, özlə mənə gözünü zilləyib baxır, əlcə çalır. Ondan sonra, necə deyərlər, həmin o gözəl muğamı bitirəndən sonra gəldi, məni düşürdü səhnədən, dedi ki, Tərana, səni çox bəyəndim, səni ansambla dəvət eləyirəm, mən Lalə Qızlar Ansamblının rəhbəriyəm. Ceyran xanım mənəm. Çiçək açmış könlümüz, bahar sənsən, bahar mən, durak bu gülümsən. Arzum hər zaman oxumaq olub, uşaqlıqdan belə idim elə balaca. Deyirlər, hamı deyir uşaqlıqdan. Həqiqətən də əmim qızı qonşu məni gətirirdi, bir daş qoyurdular, yekə bir qəmbər. Deyirlər, çıx bunun üstündə, sən o vaxt yalnız Zeynəb xanım xanlar var idi. Efirlərin gözəli idi, həmzə ilk müğənni bəli, Flora xanım, İlhamə xanım, sən oxu. Mən də elə bacardığımdan belə oxuyurdum. Sonra illər keçib məktəbin nəzdində Aras ansambli olubdu. Orada oxumuşam, oran solist olmuşam. Məktəbin axırıncı illərini bitirəndə 72-73-cü illər yavaş-yavaş Təranə Gənclik ansamblində oxudum. Həvəsim var idi. Mənim qohumum, anamın əmsi nəvəsidir. Çox gözəl sənətkardır. Allah o dünyasını versin. Həm nağara ustad idi, həm də gözəl səsi var idi. Orada da dövlət televiziyasında çıxışlarımız olurdu. Amma çox çətinliklə, yəni bizə artıq sırğa taxmaq, artıq saç düzəmi izin verilmirdi, artıq şeylər oxumaq olmaz. Yəni, hər şeyin... Çox disiplin var idi. Bəli, bəli, bəli.
Və bir gün biz indiki İqtisadiyyat Universitetinin nəzdində Elmlər Akademiyası var. Orada bir gün konsertə getdik. Deməli, orada da Lalə Qızlar Ansamblində çıxış eləyir, başqa ansamblilər, Təranə Gənclik Ansambli, Yusuf Heydarov, mən də burada oxuyuram. Necə Təranə xanımı gördüm, məni də orada Ceyran xanım Haşimova, bizim Azərbaycanımızın gözəl xanımı, zəhmətkeş, illərin sənətkarlarını yetişdirən bir gözəl xanım gördü və orada bir qız var idi, dəfçə alırdı. Qız dedi ki, mənim anam olan ailəsini tanıyır da, məni soruşanda qız müdaxilə edib ki, tanıyır, deyə onda neyiniyək, gedək evlərinə. Və gördüm ki, bizə xəbər göndərib, həmən o qız gəlib ki, bəs Lalə Qızlar Ansamblı rəhbər istəyir ki, sən orada oxuyasan. Zatən əqrəb bürcəyəm, ehtibar məndə çox yüksəkdir. Mən dedim ki, yox, mən bu ansamblı oxuyuram, mən onu atıb gedə bilmərəm. Yusif Heydərovun da evi bizə yaxın, biz həyət evində oluruq, onlar binada yaşayırlar, birinci mərtəbə idi. Deməli, mən xəstələnmişdim, bir iki gün məşqə getməmişdim. Evlərində məşq edirdi. Xanımı da piyaniyo çalırdı, Toma xanım. Mən onların evinə gəldim, gözlədim, gördüm ki, küsüb məndən üzümə baxmır. Yəni, niyə gəlməmişsən? Fikirləşib ki, mən harası getmişəm, mən demişdim, axı ki, məni istəyiblə bu ansamblidən. Gördüm, üzümə baxmır, qapı da bağlanıb, indi qapıdan deyirəm, çıxmayayım, səsimi eşitməsinlər, inanın. Birinci mərtəbədə getdim, çıxdım balkona, balkonun pəncərəsindən düşdüm aşağı bağçabağa. Qapıdan da yox. Oradan düzəyimiz, biz Ərköyündə, uşaq dağlı məhəlləsində yaşayam, belə xəsiyyətim var idi. Getdim evə, o gündən dedim, yox, mənim üzümə baxmayıb, getməyəcəm. Bu bir bahanə oldu mu, bu bir mənə başqa bir yol idi mi, açıldı, bilmirəm. Qıza xəbər göndərdim ki, gəlirəm Lalə Qızlarda oxumağa. Mənim pasportum yox, heç nəyim yox, bunlar qastrol səfəri olur, bu olur, necə olacaq, bildin? Bax, elə belə qalırdıq, niyə, amma ki, fəaliyyətimi göstərirdim. Oxuyurdum, mən tanallıq bilmirdim nədir, not nədir bilmirdim nədir, heç birini bilmirdim. Bir də ki, mən sənətə gələndim, ümumiyyətlə, Flora xanımı sevmişəm, Kərim oğanı bizim gözəl sənətkarımızı, bunlar bizim dahi tarixi incilərimizdir. Hara gedirdim, Flora kimi oxuyurdum, hara gedirdim, Flora kimi. Bir gün də Ceyran müəllimə məni, yəni bizim dövlət televiziyasını aparanda, orada rəhmətlik Elburus müəllim vardı, baş redaktor idi. Mən o dedi, bir quza qulaq asım ki, sonra efirə buraxaq, o da canlı idi. Qayıtdı ki, bu Flora kimi oxuyur, bizə ikinci Flora lazım deyil, belə elədi. Gəlib oturub ağlayırdım, ay Allah, neyinim mənim sesim başqaca yox. Mən onu sevmişəm, müğənnə olmuşam, mən neyinim? Flora gəlinimizin anasının xalası qızıdır. Onlar o zaman bizim evə gəlib gedirdilər. O zaman da mən onun anasının yanında oturub, deyirdim ki, mən müğənnə olacam, özü də qızınız kimi, belə deyirdim. Sonra səs yönümü dəyişdim, oldum İlhamə xanım kimi oxu. Dedi, onu qoydum, bunu götürdüm. Ay, Rəngiz, bir özünü tapda oxumağa. Elə-elə yavaş-yavaş oldum Ruhəngiz. Bəli, bizim zəhmətimizi, əziyyətimizi çəkən Ceyran xanım bizə halal eləsin. O bizə, bilirsiniz, rəhbər olmayıb. O bizə anamızdan da böyük bir ana olub. Əynimizin qeyimindən tutmuş, yeməyimizdən tutmuş, ədəbimizdən tutmuş. O, Çelavik Orkestri film var, bir-bir girir, otaqlarda qızları yoxlayır. Bax, elə-belə deyirdim, mən sizi valideynlərimizdən necə almışam, qız uşaqları elə də aparıb təhvil verməliyəm. İndi konsertdir də, gənc qızlarıq, kimsə dalımızca gəlir ki, bunlar haqa bu oteldə qalırlar, şey ilə. Avtobusu şoförümüz düz pəncərənin qabağına qoyurdu ki, burdan heç kimə baxılmasın. Bir-bir də otaqlar, bəlkə səhv deyirəm, elə olub. Düzdür mü, məndən qabaq ötərənə xanım orada işləyibdir. Biz indiki uşaqlar kimi ərköyün olmamışıq. Biz rəhbərimizdən əksinə çəkinmişik, danışanda da, belə də. Qabağında diyanıb əsirdik, biz onu. Amma Ceyran xanım sərt bir xanım olur. Tələbkar, çox, çox. Bilirsiniz, məni lap töhmət eləyirdi. Gecikmisən, ya gec gəlmisən. İnanın ki, elə ki, adım çəkildi, bir gürültülü alqış zalda qopdu. Ceyran müəllimə başlayırdı gülməyə. Mən çevrilirdim, ona baxırdım belə, qürurla baxırdım. O da mənə elə gülürdü ki, valla istəyirdi elə bağırına bassın məni. Baxmırdı ki, nə deyil, baxmayaraq ki... Bayaqları incikliyi olub. Bir 10 dəqiqə bundan qabaq məni necə dallayıb. Ansamblın rəhbəri xalq artisti Ceyran Haşimova müsahibə verib gəlin izləyək.
Mən heç nədən peşman olmuram. Çünki mən elə bir səhvlə eləməmişəm ki, mən bundan peşman olum. Elədiyim səhvi də həmişə namazı yalvaram Allahı, ilahi. Əgər bu səhvdirsə, keç günahlarımdan. Bəzən bax incəyirəm, doğrudan incəyirəm ki, səsin gəlmir. Axı, mən vaxtıkən ətəyimdən tuturduğunuz yalvarızı, siz bizim anamızsınız. Adi bir zəng, salam gəlir mənimə, necəsiz, üzr istəyirəm, gələ bilmir, uşaqlar bir tərəfdən filan. Yəni, mən heç kəsi məcbur elə bilmərəm. Bu, onların içindən gəlməlidir. Qəlbimin yeri sızıldır, əlbətə sızıldır. Axı, mən biz nətərəm, mən adi rəhbər olmamışam axı. Mən onlara dərs vermişəm, hər tərəfli. Tək ancaq bu çalmaq yox, hər tərəfli dərs vermişəm. Bildiniz. Mən məsələn özüm də mənə olunan hörmətlərin hamısından imtina eləmişəm ki, qızlar harada məndə orada. Gələn də sağ olsun, gəlməyən də sağ olsun, ana balasının bala anasını yada salıb bul. Vallahi mən onlardan niyə inciməliyəm ki? Aramızı buradan çox olur. Nəyin ki, rəhlə bəndəliyim. İndi bu belə deyim, siz deyirlər ki, qarğış eləyə bilər, nəsə danışıblar. Mən onlara əhəmiyyət verməmişəm. Allah yaradanı heç kəs yıxa bilməz. Allah yıxanda heç kəs qaldıra bilməz. Yəqin ki, o qarğış eyənin başına da kimsə qarğış eləyib, onun da balasına eləyə bilər. Mütləqdir, bu mütləqdir. Nə deyim sizə, evladımdan çox istəmişəm bu kolleklərə, bildiniz? Var yox bir evladım, amma evladımdan da çox mən bu kollektiv istəmişəm. Allah hər kəsə eləmişəm ki, hər kəsə mənim evladımdır. Müğənni var ki, çıxır ekrana xalq qarşısıdır. Danışır, hər şeydən danışır. Lali Qıdan adından anımsan bunun adını çəkmir. Halbuki ilk addımlarını Lalədə atıblar. Nankörlük qəbul edirəm və bəzilərinə halallıq da vermirəm. Nisə xanım bizim ansamımızdan sonra Ələkbər Tağıyevin köməyi ilə öz istədiklərinə nail oldu. Bunu inkar eləmək olmaz. Mən özü ən çox istədiyim müğənni olub, ən çox sevdiyim müğənni olub Nisə Qasımova. Yəni, mən ona niyə halallıq vermirəm? Axı, mən səni aparmışam. Necə aparmışam? Zeynəb Xanlarovun xahişi ilə. Məni satdın nəfsinə, alışdın. Nisədən də vacib ən böyük nankörlüğü Nəzəkət Məmmədova edib mənə. Nəzəkət Məmmədova haqqında nə bilmək, vallahi dastan deyə bilərəm. Onun evladı da oldu, o Ceyhun rəhmətli, onun da adı Lalə Qızlar Ansambli. Lalə Qızlar Ansambli getdi banyasada onu gətirdi, hamısını. Biz belə olmuşuq, bildiniz. Çünki, amma o mənə nankörlük elədi, çox böyük nankörlük elədi. Gizli-gizli başa kolleklərə getmək, mənə deməmək. Belə çıxdı ki, kimisə yetişdirdiyi Nəzəkət Məmmədova bu mahnıları oxuyacaq. Üç dənə mahnı oxu, üç dənə qız ansamblının zapisi ilə. Zamanında demişəm də, sonra onu ansamblıdan xaric eləmişəm özüm. Mən ona demişəm ki, sən sabahdan gəlməsən, qutardıq. Səninlə bizimki qutardıq. Mən ölümdən qorxmuram. Niyə üçün qorxmuram? Ölüm var da. Mən ölümümü hər an yadımda salıram, hər an yadıma salıram, çox qəribədir. Əgər ölümü yada salırsansa, pislik eləməkdən də uzaqlaşırsan, nanəcib olmaqdan da uzaqlaşırsan ki, ölüm var. Yəni, o dünya var. Sən burada müvəqqətisən. Arzularımdan da biri odur ki, çox təəssüf edirəm ki, mən ifaçılarımdan heç biri mənim bu yolumu davam etmədi. Bu, enişli, yoxuşlu yoldur, düzdür, çətin məsələdir. Amma istəyərdim ki, Lalə ansambli ömürlük yaşasın. Qərbi Azərbaycanımızda konsertə getmişik. Rəşad Balacaydı, Ceyran Məlimənoğlu, Rast qrupunun rəhbəri, gözəl sənətkar. Balacaydı, inanırsınız ki, indi onun üçün simes düzəldib, belə futulkada qoyublar, uşağa yedizdirsinlər. Qar dizdən qalxıb belə, avtobus xarab olub, qalmışıq. Soyuqda əsir yalnız avtobusun içində. O uşağın yeməyin, o qız salır kurtkasının altında istəyir, bu qız bu əziyyətləri həm Ceyran mənimə çəkibdir. Allaha and olsun, o qadının elədiyi var ha. Nə bilim, onun bilmirəm, misli yoxdur da.
ana kimi deyim, sənətkar kimi deyim, tayrizan kimi deyim, rəhbər kimi deyim, dost kimi deyim. Bu insanda bütün bu gözəlliklər cəmləşmiş bak, bir haldadır. Bak, gecələr gəlir. Bu günləri hansı müğənnə elə mən qarışıqda olsun ha, onu gedib əyə yad eləmirsə, bizim gözümüzdən gəlsin. Sevinirdik ki, pul alırıq həftəlik, gedəcəyik, görə kətdə magazinlərdə. Yəni, Vineş Torq'dayım, mallar verdilər. Ay Allah, orada nə alacaq? Rəngi ceyiz alır, qazan alır, yığır. Bəs, tava alır, yığır. Deyirlər ki, o vaxt Ceyran xanım sizin qan ararınızı kəsirmiş. Yox. Kimlə danışırsınız, elə şey mi? Yox. Ceyran xanımın valla həqiqəti deyək də. Amma bir şey olub Ceyran mənim, mən düz danışan adamam. Buyurun. Görürsünüz ki... Pis ayrı seçkili yox ha, eləsi var idi, onu çox istəyirdi. Məsələn, Nisa Qasımova üçün çox əziyyət çəkib o ya, həddindən artıq. Elə bil ki, onu dünyaya gətirib, bax belə. Nəzakət üçün çox, nəzakət. Mən onu görməmişəm, yalan deyərəm, mənim zamanımda olmayıbdır. Mən sizin zamanınızda gəlmişəm. Mən də çox istəyirdim. Hamını çox istəyib, amma bir də görürsün, kimisə əziz deyirdik. Biz də elə bil ki, ana uşağı kimi, biz də kiftə eləyirdik də, elə bizə əzizləsin o cürdə. Həslində, Ceyran xanım bugün bu verilişdə iştirak etməli idi, amma səhətindəki problemlərə görə təəssüf ki, iştirak eləyə bilmədi. Və bir də orada bir məqamı qeyd eləmək istəyirəm. Ceyran xanım qeyd etdi ki, Nisa Qasımovaya və Nəzakət Məmmədovaya öz haqqımı halal etməyəcəm. Deyir, insan uman yerdən küsər nə mənada? Axı, o tək ansambldə gəldim, mikrofonu götürdüm, oxudum, getdim, toy deyil ki. Evyəsi pulu verdi, oxudun, getdin, sağ ol, tanımıram səni. O da səni, sən də onu. Elə deyil, bu sənin rəhbərin olub, bu sənə analıq eləyib. Nisa xanım uzanıb, mən gözümlə gördüyümü deyəcəm. Uzanıb, Ceyran müəllim mənim ayağını qucaqlayıb, Ceyran müəllim onun üçün kotlet qızardım. Ceyran müəllim məni yeri gələndə evdə qulluqçusu da olub. Amma Ceyran müəllimə elə-belə adamın da qızı olmayıbdır. Çox Ceyran xanımdır, kübar xanımdır, hər şeyi özünə yaxın qoyan bir insan deyil. Demək ki, əziyyətli etsirdi. Onun üçün çəkdiyi əziyyətin bugün müqabilində heç olmasın, insan nə qədər də xəstə olsa, nə qədər zamanı olmasa, bir saat, yarım saat ayırıb gedib deyə bilər ki, Ceyran müəllimə necə söz? Ola biləndi evini yerin deyişib, bu günlərdə yenə gedəcəyik, o öz yerində. Yəni, vaxtaşırı gedirik. Gedirik, vaxtaşırı gedirik. Gedənlər gedirilə, mən yalan deməyəcəm, hələ bu axırıqda getməmişəm, deyə bilmərəm. Xoşlamıram, düz danışın. Amma ki, təbii ki, ürəyim istəyir, o mənim heç belə xatirimdən, beynimdən silinmir. O lalə qızlar bizim bilirsiniz necədir. Elə biz ki, ailəmizdə anamızın yanında olmuşuq. İnsan gedir, ailə qurur, ərə gedir, düzdürmü? Evlənir. Anasını, atasını yaddan çıxardır, yox. Heç olmasın, telefon olsa, mama necəsəm, mama yaxşıyam, düzdürmü? Yəni, bu da bizə ana olubdur. Bizim borcumuz nəyə onu eləmək? O bizdən pul istəmir ki. Sonra da o bizim qanararımızı onu sizə kim deyib ki, alıb, gülməli deyə. Bizim dövlət tərəfindən yazılan efirdə çıxışımız 2 manat neçə qəpi idi səhv eləmirəm. 4 manat, amma filarmoniyada 6 manat 50 qəpik hər konsertimiz. Yəni qəpiklər idi, biz onu ilə gəlmişik, biz milyonlarla gəlmişik. Biz aylarla almırdıq o məvacibi, saxlayırdıq, bir ildən sonra gedirdi ki, bir balaca bir məbləğ olurdu, gedib alırdıq. Hansı bizi otelə aparırdılar qalmağa, o vaxt elə bir şərhətlər yox idi. Təsəvvür eləyin ki, bir də gördü, səhər Ceyran xanıma şikayət eləyiblər ki, o otaqda niyə elə dang-dung var, səs var da, cəmat yatıb, axı, deyici Ruhəngizin otaqıdır. O qaldığım 2 gün qalacaq, o şifaneri oradan-ora çəkirdim otaqda, bu kravatı oradan-ora çəkirdim, poluyan verim, polunu yurdum, Quran aldım. Təmizli işlərinə, səliqə səhmana siz nəzarət eləmişsiniz. Tək o yox, çörəyi, Qurana and olsun, demirəm, müharibə də öldü, amma gənc uşaqlarıq da haradandır, fəhlə ailəsi olsun, kasıb ailə olsun. Çörəyi bükürdük, nə məskiyi qoyurduq atapleni, bataryanın üstünə ki, qoy səhərə qədə qurumasın, qalsın, biz onu səhər yiyək.
Qurana da o əziyyətlər çəkmiş, yemiş. Kolxozlarda, safxozlarda, pambıqtal, bax şəkillərimiz var. Mığmığalar uçur, fermalarda, lafetin üstündə, bax Qurana da olsun. Oxuduğumuz səhnələrimiz bu olur bizim. Məcbur idik, dışarı çıxırdıq, deməli tarlaya. İki lafeti birləşdirib səhnə düzəldirdik. Biz başlayırdıq oxumağa, bir də görsən mikrofon sönür, çünki necə deyir, elektrik yoxdur. Elektrik yoxdur, kəndlərdə tez-tez sönürdü. Oxu. Biz elə belə elektriksiz, mikrofonsuz yaxınlaşırdıq bütün pambıqçılara, səhnələrə, ki hamı eşitsin bizi. Dəniz səviyyəsindən 100 metr, 200 metr, 300 metr yuxarıda olan kəndlərə biz gedirdik. Deməli, maşınımız, o da ki, avtobus alabaş idi da, yüngül maşınlarla getmirdik. O alabaş dayanırdı, deyirdi, daha mən gedə bilmirəm. Bizim ayaqla qalxırdı. Bizim hüzurum, həm ayaqla qalxan vaxtımız olur. İşıq sönürdü, lampa işığında oxuyurdu, Qurana and olsun. Üstəlik biz çəkdiyimiz o şey əziyyətlər, zəhmətlər var. Yox, heç kəs. Bugün onu bir müğənni bir günün çəkə bilməz. Bəli, ondan sonra bizim üçün, deməli, araba göndərirdilər, uzunqulaq arabaları, at arabaları göndərirdilər. Hamımız doluşurduq o arabalara. Düz, necə deyərlər, yuxarı qalxı, yuxarı kəndlərə. Orada da izdiham o qədər idi ki, bizi, deməli, zal tutmurdu. Otururduq, məsələn, bizə süfrə açdılar, konsertə getmişik Naxçıvana. Paketlər qoydular bizi üçün, içində pul sevinirdi, ayala. Dükana geyicik, özümüzə bilir, torbun koftalarını alacaq, neysə alacaq. Gənc idik də, maraqlı idi bunlar hamısı bizi üçün. Lalə Qızlar ansamblının nağara ifaçısı Arzu xanım müsahibə verib, gəlin onu izləyək. Ceyran müəllimənin başqa rəhbərlərdən tək bir cəhət ayrıq ki, ansambla gəlmiş dəfə kim istər musiqiçi, istər müğənni yəni ki, gələndə o heç vaxtı iş baxışdan götürmürdü. O həmin insanı yoxlayırdı. Necə birisidir, tərbiyəsi, danışığı, qabiliyyəti, söz aparıb gətirəndir, dedikodu yaradandır və yaxud da münaqişə yaradandır. Onların hamısı bir qastro səfərinə gedirdi, orada hamısını yoxlayırdı, bildirmirdi. Ancaq ki, nəzərdən keçirirdi, müsbət olmasa, xoşu gəlmirdi, istəyir, lap gözəl bülbül kimi cəh-cəh vursun, istəyir, başqa nə olur olsun, yenə də ansambla dəvət eləmirdi. Hətta olurdu ki, məsəl üçün, biri gəlirdi, söz-söhbət, məsəl üçün ki, qeybət eləyirdi belə hələ. Ceyrə məlmə onu deyir ki, qapa çıxdı, çıx gedən başı, sən bir də ayağın ansambla dəyməsin. Yəni, lazım olanda dost olurdu bizimlə, lazım olanda sirdaş olurdu, lazım olanda danışırdıq, gülürdü, məsələn, dərdlərimizi, sözümüzü bölüşürdü. Amma lazım olanda o qədər ciddi olurdu belə, yəni ki, səsi çıxanda qorxurdu, xoşu gəlməyəndə qovurdu ki, get sən bir də ayağın ansambla dəyməsin, sən bizim ansambla layiq deyilsən. Ansambla olanda sözü ki, toylara icazəsi, Ceyrə məlmə qorxurdu toy yazdırmaq. Elə işarə edirdi ki, belə-belə ki, boşsa ya, yox, Ceyran məmə bilmirdi biz toya gedirik, yəni gizlin gedirdi toylara, bəli. Toylarımız olurdu, istəyir mənim, istəyir müğayənini, istəyir ifasını. Ceyran məmə deyirdi, məsələn, ayın 15-i konsertimiz var, o dəqiqə toylarımızı atqaz edirdik. Hətta mənə deyirlər, məsələn, muskantda deyirlər ki, konsert nədir, toyda məsələn, pul versə, yəni deyirəm, yox, konsertə heç nə dəyişmirəm, məsələn, girirsən, Lalə Qızlar ansamblı, Bədir Əfə Ceyran Haşimova, əl çalma, konsertlər, güllər, dünyaya dəyişmirəm. Mən indinin özündə də mənim subyektiv fikrim ki, mən konserti toylardan çox istəyirəm. Ki, Azərbaycanda ilk zərb ifaçısı mən olmuşam. Yəni ki, Lalə Qızlar ansamblı ifası kimi birinci zərb ifası mən olmuşam Azərbaycanlı qızların təvazökarlıqdan uzaq olsun. Ondan sonra başladılar, hə, qız var, zərb çalan, belə delədi, başladılar, yəni toylar, ora, bura. Lalə Qızlar ansamblına keçdiyim məktəb mənim həyatımda sonradan çox çətinliklər yaratdı, yəni ki, haqsızlıqlar gördüm, toy deyəndə gedəndə əsəb keçirdirəm. Mahnı çalını deyirəm, Vustupeyna çalgına, deyilə ged ansamblda çalasın Vustupeynanı. Məsələn, perixodu gözləyirəm, perixod yoxdur, əsəbləşirəm. Sonra adı nədir? Ceyran məmə deyirəm ki, məsələn, Ceyran məmə bas belə-belə bir abıçılıqdır. Hər yerdə bizim, ümumiyyətlə, bizim ansamblın üzvləri hər bir məclisdə, hər bir yerdə olsa bizim ansamblın qızları seçilirlər. Bütün hər kəs bilir, musiqi istəyən hər kəs bilir ki, mən çox doğrudan, məsələn, muğamı, qəzəliyyatı, yəni çox sevirəm. Ən yadımda qalan Rəhlə xanım Bəndəliyevadır. Soruşu, niyə? Sonra çəkilişə gedirik, indi efirərə çağırır ansamblı. Rəhlə xanım gəlir ki, qızlar nə oxuyum? Deyirəm, Rəhlə xanım, mənim üzümə baxmayın. Baxsın, deyəcəm, Seyyah oxuyum. Yaxşı müğənnədir, məsələn, Rühəngiz xanımdır, Kamalə Rəhimdir, Firuzə xanımdır, yaxşı müğənnədirlər. Məsələn, onlar mahnı oxuyandılar. Amma bir yerdən ki, muğam oxusun, yox. İstəyir kim ol, xalq qarşısında oxusun, oxuya bilmirsə, deyirəm, oxuya bilmirsən. Mən nəyinsə xətinə deyə bilməm, sən yaxşı oxuyursan. Arzu xanım bildirdi ki, Lalə Qızlar ansamblında təkcə Rəhlə Bəndəliyeva muğam ifa eləyirdi. Digərləri isə muğam oxuya bilmirdi, yalnız estrada janrında ifa edirdi. Niyə Kamalə Rəhimdir?
bütün müəllimlər bir muğamı bitirib. Hələ mən rus dilli birinci semestri bitirdim. Şahnaz oxudum. Tarzənləri şöbə müdürü var idi, Adil müəllim. Çevrildi qızlara, dedi, baxın, o rus qızı gör necə oxuyur. Mənə rus qızı deyirdilər. Raziyə Şirinova, elə səhnədə səsim tutmuş. Sonra səhnədə mən Ceyran müəllimə dedim, muğamsız olmaz. Sən muğam fakültəsində oxuyursan, sən necə... Gəlirdim Şahnazla. Şahnaz oxuyurdum, ondan sonra başlayırdım mahnıları. Misə Qasımov özü də çağırgaqla gəlir səhnəyə. Bəli. Sabah Arzu görmür, bəlkə də Arzu gəncdir. Heç o yaşda onları görməyib. Bəli. Bildiniz, ona görə bilmir. Bilirsiniz, mən gələndə, mən ansambla gələndim. Nəzakət Məmmədova idi, Raziyə Şirinova idi, gözəl sənətkarlar. Bunlar məndən böyüydü, yaşda da sənətkarlar. Filarmoniya pulu biz necə gətirmişik biz konsertlərlə. Nədir? Səriyə Məhərrəmova idi, o da gözəl sənətkar idi. Elmir Hüseynova idi. Sonra rəhmətlik Sevinç Qarmon çalan, bacısı Dilara Qardiyon, sonra Kamança bacısı, Mahruq rəhmətlik, Rübaba Muradovanın bacısı. Birisiz, Ceyran müəllimə deyirdi ki, muğamsız gəlməyin. Muğam bizim özülümüzdür, fundamentimizdir, musiqimizdir. Muğam birisiz nə boydadır? Mənə Ceyran müəllimə öyrədim, onları mən bilmirdim. Əl çatmazdı muğam. Nə qədər bilirsən, görürsən ki, heç nə bilirsən. O qədər dərindir ki, görürsən. Kəmalə rəhimli özü Şahnaz təsvi ilə çıxırdı. Bəli, bəli. Niyamətdin müəllim onu oxudu. Səhniyə elə gəlirdi. Çahargaqla Nisə Qasımova gəlirdi səhniyə. Əsas olub ki, bilməyənlərə agah oldu və arxadan bildi ki... Yəni, mən sizə olan faqları söylüyürəm. Bəli, bəli. Bizim bayaqları gecəkmişdim. Özündən soruşan özü deyir. Onun kimi qatar oxumurdular. Bəli. Bax, tükəzdən sonra oxuyurdu. Bənövşə Göyçaylı. Ondan sonra. Ay Allah, necə qatar oxudu, inanın ki, Heydər Əliyev sarayında mikrofonlar sirkələndi. Müsabiq oldu bizə də. Çox müğənlər oldu. Bəli, bəli, bəli. Bayaqları qeyd etmişdim. Yadıma çiçikcə deyirəm. Bizim bugünləri sizə bir sürprizimiz var. Odur ki, mistik otağa boylanaq. Görək, həmin xanımı siz tanıyacaqsınız mı? Hara, boylanaq? Mistik otağa. Can, ay Allah, Raziyə xanım Şirin ova. Rozuşka. Çox sonsuz gözəl müğam səsi olubdur Raziyə xanımın. Əvəzi olmayan səsi. Siz uzun illərdir görüşmürsünüz. Çoxdan görüşmürsünüz. Çoxdan. Yəqin ki, darıxmışsınız, çox darıxmışsınız. Əlbəttə ki, bunlar mənim canımdır. Can. İnandırım o qədər bunları sevirəm ki, namus var, qeyrət var, səs var, valla şöhrət var. Allah sizə qurban olmalı. O bilirsiniz hansı, bizim ən
necə deyim, saf, təmiz, mələk kimi uşaqlar olmuşuq doğrudan. Bəli. Həqiqətən elə olub. Hələ oxumağa gəlməyimiz təsadüf olubdur. Yəni necə təsadüf illəri. Bəlkə evdən elə Təranə xanıma da, mənə də razıyam, izinlər olmayıb. İndi hamı deyir ki, evladım oxuyan olsun, musiqiçi olsun. Vallahi. O zaman heç deyirlər oxuyanla evlənmək də olmaz. Oxuyan çox çətin illərdən. Bəli, bəli. Düz deyir, düz deyir. Mirhaşın müəllim gəlirdi məni atamdan izinli izin alırdı ki, mən evdə qoyuram. Aparıram qızları, özüm aparacağam, özüm gətirəcəm. Ceyran xanımın həyatı yoxdur. Bizim ixtiyarımız neydi? Nə danışırsınız? Namus vardı, qeyrət vardı. İnandırın, biz qastrolda olanda bir adam bizə yaxınlaşıb bizlə danışa bilməzdi. O qədər xeyirxah insan idi, o qədər qayğıkeş insan idi. İcazə vermirdilər, həm də sizi qoruyurdular. Qoruyurdular. Biz səhnədə cavan gənc qızlarıq, istəsəniz kimsə baxır, xoşuna gəlir oxumağımız, zahirimiz təbii ki. Heç birinə izin yox, bizim ixtiyarımız neydi? Rəziyə xanım, bəs uzun illərdir niyə siz efirlərdə, səhnədə yoxsuz? Hələ burasını deyim ki, ilk dəfə Ceyran xanım ansamblı yaradanda mən Asif Zeynalda muğam şöbəsində oxuyurdum. Asif Zeynalını bitirəndən sonra Ceyranla işlədim, çox işlədim. Filarmoni səhnəsində, Anışlaqla nə qədər yekun konsertləri mən verirdim. Lalə qızların verdiyi konsertlər ki var, olan konsertlər. Həmişə Anışlaq olub bizim konsertlərimiz. Millət qırırdı bir-birini Quran anlamında. O qədər İravanda, o qədər adamı küçədə yanırdı, bilet tapa bilmirdi. Bilet tapa bilmirdilər. Sonra bilirsiniz, mən gedirdim qapıları açırdım, cəmaatı çıxardı, yolu necə deyirlər, qəbul edirdim, deyirdim, gedin ayaq üstə yalnız, amma qulaq asın. Özümüzü yaxşı aparaq. İnandırın, biz məşq eləyəndə küçələrdə, biz səsimiz gedirdi küçələrdə, məsələn, pəncərədən bütün millət küçədə durub bizi dinləyirdi. Biz məşq eləyəndə. Mən ondan sonra girdim İncəsənət Universitetinin musiqili komediya şöbəsə girdim və orada kimləri gördüm. Şəfiqə Axundovanı gördüm. Şəfiqə Axundovanın Axundova Allah rəhmət eləsin günlərin bir günündə dedi ki, mən Gəlin Qayası operası yazmışam Rəziyə xanım. Hə, onun dəvəti ilə mən akademik opera və balet teatrına dəvət aldım. Getdim orada gördüm ki, Gəlin Qayası operasında Rubaba Muradovadır, Firudin Mehdiyevdir, Gülxar Həsənovadır, nə bilim, Arif Babayevdir, Can Əli Əkbərov. Can Əli o zaman məşq eləmirdi. Babam Mahmud oğluydu. Məşq eləyirlər. Elə dahi sənətkarlarla, Rauf Abdullayevin dirijoru altında inandırın bir məşq elədik. 1974-cü ildə profesional səhnə, mən orada oynadım. Əmi qızı rolu, tutur rolu opera teatrında. Ondan sonra da məni işə qəbul etdilər. Qəbul edəndən sonra bütün akademik opera balet teatrında, bütün baş rollarda. Əsli Kərəndə Əsli, Aşıq Qərətdə Şah Sənəm, Şah Smalidə Ərəb Zəngi, Leylinin anası, Məcnunun anası. Mən olmuşam sənin tamaşancı. Tu obrazı, bütün tamaşalarına gedirdik qastrollara. Son illər niyə görsənmirsiniz? Son illər belədir ki, mənim ondan əlavə qardaşım cavanı öldürdülər. Analıq yetim olmuşam. İnandırıb Bakı şəhərinə qaloşla gəlmişəm. Analığımın nəvəsi öldürdü. Mənim mülkə görə mənim cavan qardaşımı öldürdü. O da gözəl sənəti vardı, Moskvada işləyirdi, Alenburq şəhərində işləyirdi, gəldi bura, ona dedilər, Zakir getmə, sən getsən Gədəbəyə, Gədəbəyədə bizim mülkümüz vardı. Bax, ona görə qardaş həsrəti çox yaman bir idi. Ailəyə yadadan gələndə belə oldu. Məşğul oldu. Hə, evlatlarım musiqi ilə məşğuldu. Sonra mən... Yoldaşı musiqi üçün. Hə, mənim arxam yox, köməyim yox, yəni... Mən nə qədər bastalıydırsa, üzə çıxırdım, istər-istəməz. Sənət istəyirdadınız. Sənət, sənət. Üzə çıxırdım. Rəziyə xanım səsi qeyradi olur. Rəziyə xanım, sənin o cürə həyat yoldaşın var. Həzəz, Allah onun canı sağ eləsin. Can sağ deyir, 12 ildir mən yataq xəstəsidir. Ona baxıram. Yataq xəstəsidir, siz ona baxırsınız. Yataq xəstəsidir, mən ona qulluq eləyirəm. Ona görə heç ara gedə bilmirəm. Çox zülmlər çəkdim. Yoldaşım əməkdar artistidir. Ona görə onun xəstəliyi mənim əfilədi qızım. Heç kəs
elə xəstəyə qulluq eləyə bilməz. Amma mən qulluq eləyirəm. Siz vəfalı xanım. Onu göstərir ki, siz çox vəfalı bir xanımsınız. Bir sənət yoldaşları, biri də onu arayıb axtarmadı. Heç kəs axtarmadı. Rafiq Məmmədov xeyirxah adam olubdur. Çox, çox. Xeyirxah musiqiçi olub, gözəl xasiyyətə malik olub. Ömründə bir dəfə məni qısqanmayıb, təsəvvür eləyin. İndi belə olmamışam ki, indi yaşlanmışam. Nazik xanım belə saçları vardı. Ay, hörük düşdü bir dəfə. Necə saçlarınız o? O saçlar töküldü indi. Nə bilim, sevmiş deyim, ama get yüzünü şişdir, nə bilim, oranı şişdir, buranı. Mən də dedim, yox kızım, mən yaşlı adamam, mənə yaramaz belə şeylər. Lalə Qızlar ansamblının adı çəkiləndə bu gün sizin adınız çəkilmir. Niyə çəkilmir? Yox, bəzən olur. Çəkilir. Yox. Şəmşir. Belə görsən bəzi verilişlərdə mən bunu özüm baxıram da televizorlara. Baxıram bəzi. Bax Təranə xanımdan çox razıyam. Ruhəngiz xanımdan çox razıyam. Ona görə bunlar hər zaman mənim adımı çəkirlər. Bəzən olur elə şeylər. Bəzənləri olur. Hamısı yadımdadır. Onu söyləmək olmaz lazım. Olsa da onlar, olmasa da olmaz. Kadrlar var, bizim köhnə lentlərimiz var televiziyada. İndi şükür Allahıma. Şükür Allahıma. Siz ilk salisizdə, bəs niyə bu diqqətsizlik olub sizə qarşı? Opera teatrına da çox mən incimişəm, həddindən artıq incidim. Hamıya təqdimat verirdilər, mənə vermirdilər, nə olsun, mən nə qədər mən şeyləri də pöhrəlirdim, üzə çıxırdım. Rəzə xanım, deyirlər ağlamayan heç nə vermirlər, amma mən bu şeyləri sevmirəm. Əgər biz layiq iksə, onu edəcəklər. Etməyəcəklərsə, ağlamağa dəyməz. Bəli, bəli. Mən onu ayır sayıram. Haqqımda filmlər çəkilib, Qızıl Fondda nə qədər mənim Türkiyədə Ərdoğan tərəfindən medallara layiq görülmüşəm. Yəni, onu da mən deməliyəm. Yox, medallara layiq görülmüşəm. Mən orada getmişəyim, məsələn, opera teatrından 90-cı ildə. Nə qədər 20 min tamaşaçı bu yanvar hadisələrində mən Türkiyədə oradaydım, İzmir şəhərində. 90-cı ildən söhbət gedir. İnanırım, məni necə səhniyə qaytarırdılar. Orada adam lazım deyil, axıra lazım deyil, səs lazımdır ki, oranın tamaşaçıları görsün ki, Azərbaycanda belə müğənnilər yetişir. Bir də Rəzə xanım, biz sizin növrəni çox axtardıq. Bir neçə sənət adamlarından soruşdu. Baxmayaraq ki, sizlə çalışıblar, amma heç biri vermədi. Verməyəcək. Niyə sizcə? Bilmirəm, valla, mən ola bilməz ki, bilməsinlər. Bilənlər bilməyənlərə desin. Mənim qızım musiqiçidir, gündə toylarda da Sevinç Sultanova. Mənim qızım musiqiçidir də, gecə gündüz toylarda da həm rejissordur, həm asesiyonu. Onda balaları var da. Yox, balaların musiqiçilərdir, mənim qızım gündə toydadır. Ola bilməz ki, onlar hamısı bilirlər. Ansamblın üzvü Rəhlə Bəndəliyevada müsahibə verib gəlin izləyək. Bizim xalq o ansambla möhtacdır. Qəribsi bu ansambl üçün. İndi bax yenə də, məsələn, qruplar yaranır da. Qrupda hər kəs özünü göstərmək istəyir. Yəni, bizdə Ceyran xanım elə olmayıb. Ceyran xanıma mən deyirdim, bax, nə yeri vazlıq eləyib, məsələn, bu mənim yerimdir, buna nəsə eləyim. Nə belə kimsə ona bir pul verə, ya bir təmənna güdə, onu da görməmişəm mən onda. Bax, Ceyran xanım 16 il kvartant qalıb. Şəxsən mənim gözümün qabağında, olub bir rayonun katibi, üç otağın açarını Ceyran xanıma verib ki, sən get bu evdə qal, mən də hərdən gələndə məni qəbul elə, mən də qonaq kimi. O deyim, mən onu heç vaxt eləmərəm. Bizim yolumuz da çox kəsənlər oldu. Yəni, elə bir ki, biz işləyirdik Azərbaycan Dövlət Konsert Birliyində. Bizə, məsələn, vizalar ansambla gəlirdi, Lalə Qızlar ansambla. Bizim yerimizə başqa insanları göndərirdilər. Yəni, Ceyran xanım, o çətin günlərin Ceyran xanımıdır da. İndi nə var ki, mikrofonsuz oxumuşuq, konserti başa vurmuşuq. Yağışlı gündə qalxmışıq, getmişik Cəllabada bir yağışlı gündür, katibi zəng eləyib ki, o qızları hara başlı, o dərədən aşıb tökülərlər. Yəni, belə ümçü bir gündə, məsələn, çobanların yanında, lapetlərin üstündə konsertlərimiz olur, əziyyətli günlərimiz. Ceyran xanımın ağzı, bab, dişləri şişib bu boyda, bax bu boyda, qardır özdə qar. Beləcə bağlayıb, orada tarz çalır bütün konserti.
o qanlı, qadalı günlər olub, 92-ci illərdə. İnanırsınız necə biz orada əziyyət çəkmişik. Evimizdə deməmişik ki, biz müharibə olan ölkəyə, rayona gedirik. Qasım İsmailova gedirik, evdə demişik, İsmaili rayonuna gedirik. Bax, biz o əziyyətlə Ceyran xanım kasiya gedib maaş almayınca biz o maaşa baxmırdıq. Bu gündə biz o qədəm qoyduğumuz Lalə Qızlar Ansamblının çörəyini yedik. O Laləyə gəldikləri ilk günləri unutmayaq. Əlbəttə, qızlar arasında qısqançlıq olub, hər tərəfli olub. Mən deyərdim ki, məni çox sevməyib. Şəxsən məni, ansamblda oxuyanların çoxsu mənə qarşı şey olublar ki, rəhilə üzrədir. Dəqiqədə bir söz deyil, mən də deyirəm, kövrəydim, çox ağlayırdım. Ceyran müəllimə dedi ki, mənə, sən niyə bilirsən, deyim Ceyran müəllimə, qurban olum, mən birinci oxuyum. Bu qızlar mənə söz atır, mən götürə bilmirəm də. Biz ilk dəfə Türkiyəyə qastrola getmişik. Bizi də ora dəvət eləyən demək, Səmayə İsmailova olub. İrəvan teatrında aktrisa işləyir. Demək, Ceyran xanıma deyib ki, mənə 4 ifaçı olsun, biz siz olasınız, bir də mənim yerim, biz bir Qərb Azərbaycanlanıq, Rəhilə xanım olsun. Yəni, buna görə Ceyran xanımı, bəzi müğənnilərimiz də olsun, ifaçıların qarğamağı heç düzgün olmadı. İnanırsa, öz başlarına töküldü. Ona görə ki, o insanın orada qəti günaha yox idi. Yəni, belə şeyləri Allah götürmür, Allaha qurban olun, Allah böyükdür. Yəni, Ceyran xanımın da var, yox bir dənə Rəşadı vardı. Rəşada, məsələn, qarğış eləməyi, məsələn, Ceyran xanıma qarğış eləməyi, bunu Allah götürmədi, öz başlarına töküldü. Düzdür, Ceyran xanımla mənim aramı çalışıqdılar, vurdular bir ara, onlar da bəlalarını çəkdilər. İnsan nəyə haqq edirsə, istəyir ona qarğış etmə. Səhv edibsə, günah edibsə, Allahdan onun öz cəzası gəlir. Heç ona ehtiyac qalmır. O da aman zaman bir balasını neçə ildən sonra tapıb deyir. O ki, söhbət gəzir, el şeylərə gərək fikir etmir, fikir verməyəsən. Burdan eşidəsən, burdan da... Valla, qulağım gündə 100 söz eşidir. Ya, o qədər eşidir. Heç nə demirəm, elə diyanıram, baxıram. Bircə cəza odur. Gəldim mi, danışıb, dalımca, götür-qo eləyim. Nə salamını verirəm, nə də ki, çörürüm, üzümü gedirəm. Nə olub, deyirəm, özün yaxşı fikirləş, qutardım. Bax, bir adam ki, sənin arxanca danışıram, deməli, o arxadadır ki, sən qabaqdasan. Sən öndəsən. Nə lazım? Nə qədər danışsın? Qoy danışsın da danışsın. Rəhilə xanım vəfalıdaxı, o neynəsə ona halaldır. Bəs Rəhilə xanım... Hamımızdan vəfalıdır o, hamımızdan, valla hə. Yox, gedir, gəlir onun. Yalan, yə düz danışaqda. Amma mən imkanım yoxdur ki... Gözəl insan. Valla, Ceyran xanıma mən ömür boyu minnətdaram. Çünki məndən ilk dəfə mənlə bir növrəni o yaradı. Əsas odur, növrə. O öyrədi məni. O olmasaydı, mən gəlib bu zirviyyə çatmazdım. Bəli. O vaxtda tələbəli illəri idi də. Geyimimiz yoxdur. Gördük ki, kimin geyimi yoxdur, geyimlər verirdi. Bax, belə şeyləri var idi. Onun çox yaxşı xasiyyətləri var. Kəmalənin paltarını, Rəhimlinin bir paltarını. Məndə şəkillər var, indi evimi yığışdırandan sonra köçə-köçdəyəm. Çox gözəl xatirəli şəkillər var. İlk mənim bacım dikmişdi onun üçün, krem rəngində. Füzə İbadovanın paltarı, ikimizin eyni cüt dikdirmişdik. Yox, tez-tez görüşürüz, biz hamımız bir-birimizi çox sevirik. Çox istəyirik, bilirsiniz, çünki niyə görə istəyirik? Biz bəlkə də onları istəmirik, öz gəncliyimizi istəyirik. Çünki onlarda bizim gəncliyimiz yatır. Baxın da, o gəncliyimizi biz yad eləyərək, ona görə gəncliyimizlə onlar birləşib, ona görə biz onları bir yerdə istəyirik, sevirik. Bax, bu sevgi buradan gəlir. Ansamblın bir üzvü də olub, gözəl və yanğılı səsin sahibi Elmira Əliyeva və mərhumun ömrünün son illərində xəstəliklə səfalət içində keçirib və İngilis dili müəlliməsi ilə oğlundan əvvəl olub. Bəli, oğlu müsahibə verib gəlməz. Allah rəhmət eləsin. Mən o vaxtı belə idim, bir dəqiqə bax, belə idim. Allah bilir, mən demirəm adlarını. Onların üzünü qara yerdə qaldı. Onlar mənim yoluma gəldi. Ürək çatışmazlığına saxdım. Deyirəm, heç olmasa, öləndə buradan meydimi yaxşı rahat aparsınlar. Nə söz deyib qəlbinə dəydi, bilmirəm özüm. Uzaq düşüb ayrılma məndən, gəl canım gözə.
Mənə deyir ki, xəstəxanada daha da yaxşıdır orada. Mənə baxan var, mənə qulluq eləyən var. Mesestralardır, həkimlərdir, yığılırlar başına. Həmişə deyirlər bizə bir qəşəng mahnı oxu, biz də qulaq asaq. Amma çox da qalanmırdı balnisada. Nə qədər olsa deyir, evladım orada, öz evdə, mən burada balnisada ürəyi sıxılırdı. Deyirdi, bəs mənə gəl götür, mən evə gəlmək istəyirəm. Darıxmışam sənin üçün. Mən də sözün açıq, mən də çox darıxırdım, amma nə olar, çıxırdım, işləyirdim, tək idim, o da evdə tək qalırdı, su yeməksiz qalırdı. Gən adamın işimi tez qıtardım, yarım çıx edirdim, gəlirdim ki, evə, dedim, ana, nə öyrənsin? Həməşə deyirdi ki, bəs mən bu yaşdayam, bəs onun qonşusuna baxıram, nəvəsi var, nəticəsi var, bəs sən də bir şey elə, mən də nəvə üzü görürüm. Həməşə düzdür, deyirdim ki, yaxşı olacaq, yaxşı olacaq. Valla düzdür, çalışırdım ki, alındırım, amma nə qədər elədim, mən də alınmadı. Yəni, həmin də demirəm, bir otaqdır, remontsuz evdir, evə də gətirmək olmurdu. Amma nəsə qismət belə oldu, nə nəvə üzü gördü, nə toy üzü gördü. İnanırsın, neçə il yaşın sırısının içində qal. Daha çoxlar mənə ayaqlarımı dişləyirdi. Hörmət elədilər, dedilər, dalar, dalımda damım olmadı. Heç kəsim Allahdan var, heç kəsim yox deyildim. Mən də bala ikidən, üç dənə bal itirmişəm. Heç olmasa bu birisini itirməyim. Bu biri də bir dənə 5 manat olmada gedir işləyir. Dərmana pul tapa bilmirəm, çörək pulu tapa bilmirəm. Elmira xanım mənlə bir Asif Zeynalla bir oxuyub da. Hər dəfə onun gözünə əməliyyat eləmişlər. Hər dəfə, hər gün gedirdim, onu yemək bişirirdim, eləyirdim. O oğlu düzdür, mən alsam da alma, təmiz-təmiz işindən məşğul oldum. Gedirdim, hər dəfə 40 gün mən ona qulluq elədim. Sonra yatdı 5 növrəli barinçada, ürək çatışmamalıdır. Orada da yenə də onun yanına dəfələrlə getmişəm. Heç də onu unutmaq olmaz. Çünki mənim o tələbə yoldaşım oldu. Hətta oğlu qeyd etdi ki, çox yoxsulluq içərisində yaşayıb, 1 manata belə ehtiyacı olur. Bəli, çox ehtiyacı vardı. Buna ehtiyacı vardı, yeməyə pul tapmadı. Mən onu o zamanda işləməmişəm, tanımamışam. Razi xanımın zamanında olub. Yalan deməyəcəm. Mən gedirdim. Bu yaxınlarda Lalə Qızlar ansamblının üzvlərindən biri Sahibə Əhmədova da dünyasını dəyişir. O sahibə, Allah rəhmət eləsin. Mən sənətkardım. Mən getmişdim yasına. Harada oldu 10 yaşım? Mən burada deyildim. Məşiddə oldu, təzə pirdə idi. Üçünə getdim. Harada da. O, pis vəziyyətdə öldü. Bəli, o da müsahibələrində bildirmişdi ki, önümü kəsənlər çox oldu və sənətdə mənə mani oldular. Düzdür, o da... Opera teatrında mənlə işləyib, mənlə gedirdi, gəlirdi. Onun da ev şəraiti çox pis idi. Həddindən artıq pis, əziyyət çəkirdi, zülüm çəkirdi. O bir operan salistirdi, qaltansası vardı. Xərçə xəstəliyi vardı. Allah ona rəhmət eləyir. Öncələr Rubabə xanımın Şövkət xanım olubdu ki, yazma xanım olub, çox böyük sənətkarlar olublar. Onlardan sonra gələnlər bizlər olmuşdur, bizlərdən də sonra gələnlər var. Böyüklərə saygı etməyi, zəhmətlərinin dəyərini bilməyi onlara arzu eləyirəm. Kesinlər. Ansamblın üzvlərinin acılı şirinli, çətin günlərini bir daha yada salıb, xatirələrini yenidən oyatdıq. Qadınlardan ibarət Lalə Qızlar ansambula 60 ildir ki, Azərbaycan musiqisini diyar-diyar, ölkə-ölkə gəzərək təbliğ edirlər. Sözsüz ki, musiqi sənətimizdə bu ansambulanda müstəsna xidmətləri var.